Bismillahirrahmanirrahim. Salam, əziz və dəyərli tələbələr. Sizləri xoş gördük. Bizim bugünkü mövzumuz Zeydiyyə məzhəbi haqqında olacaqdır. Yəni biz bu dərsimizdə Zeydiyyə məzhəbinin yaranması, Zeydiyyə məzhəbinin banisi, Zeyd ibn Əlinin kimliyi, Zeyd ibn Əlinin xəlifə Hişamın dövründə qaldırdığı qiyam, eyni zamanda Zeyd ibn Əlinin müəllimləri və şagirdləri haqqında sizlərə məlumat verməyə çalışacağıq. İlk öncə Zeydiyyə məzhəbinin yaranması barədə danışaq. Bu firqənin davamçıları Zeyd ibn Əli ibn Hüseyn ibn Əli ibn Əbu Talibi özlərinə imam seçdikləri üçün belə adlandırılmışlar. Bir çox tarixi sənədlərdən belə bir qənaətə gəlmək olur ki, Zeyd ibn Əli heç vaxt imamlıq iddiasında olmamış, imamlıq iddiası etməmiş, atası və qardaşı yəni atası Cənabdan Əleyhisselamın və qardaşı Məhəmməd İbni Əlini, Məhəmməd Baqir Əleyhisselamın yəni etiqadına zidd olan heç bir əqidəyə əsaslanmamışdır. Bu səbəbdən də onu bu firqənin banisi hesab etmək tamamilə əsassız bir fikirdir. Lakin onun tərəfdarları Zeyd ibn Əli qiyam etdiyi zaman, xüsusilə onun şəhadətindən sonra onu imam kimi qələmə verərək Zeydiyyə firqəsinin yaranmasına şərait yaratmışlar. Zeyd ibn Əli şiələrin 4-cü imamı, İmam Zeynalabdin Əleyhisselamın oğludur. Zeydin doğum və vəfatı, şəhadəti haqqında, yəni o şəhadət günü haqqında İslami mənbələrdə fərqli fikirlər mövcuddur. Doğulduğu il Hicrətin 67, 75, 78, 79, o cümlədən 80-ci illəri, şəhadət ili isə Hicrətin 120, 121 və 122-ci illəri götürülmüşdür. Lakin Zeyd ibn Əlinin Hicrətin 122-ci ilində 42 yaşında şəhid olması həqiqətə daha yaxındır. Məhz bu ili Zeydin şəhadət ili götürsək, o zaman Zeyd ibn Əlinin doğum tarixi Hicrətin 80-ci ili qəbul olunmalıdır. Tarixçilərin qeyd etdikləri fikirlərinə və alimlərin etirafına görə Zeyd zamanəsinin görkəmli alim, fəqih, müfəssir və hədisşünası olmuşdur. Həddindən artıq təqvalı, pəhrizkar və mömin bir şəxs olan Zeyd ibn Əli gecələrini ibadətlə keçirər və çox sadə bir həyat tərzi yaşayardı. Onun şagirdlərindən biri olan Əbu Hənifə belə deyir, Zeyd ibn Əli dövrünün ən savadlı şəxsiyyəti idi. Mən həmin vaxtlar ondan daha elmli və natiqlik istedadına malik olan ikinci bir şəxs görmədim. Zeyd ibn Əlinin imamiyyə alimlərinin arasında xüsusi yeri vardır. Məşhur İslam alimlərindən olan Şeyx Müfid onun barəsində belə deyir. Zeyd ibn Əli ibn Hüseyn qardaşları arasında Həzrəti Məhəmməd Baqirdən sonra ən bacarıqlı və istedadlı şəxs hesab olunmuşdur. O olduqca abid, pəhrizkar, zahid, səxavətli, fəqih və şücaətli bir şəxs idi. Xeyirli işlərə dəvət, pis işlərdən çəkindirmək və Cəddi Hüseyn ibn Əlinin intiqamını almaq məqsədi ilə Xəlifə Hişamın dövründə qiyam etdi. Quranla çox ünsiyyətdə olduğu üçün ona Həlifil Quran, yəni Quranla əhd-i peyman bağlayan ləqəbi verilmişdir. Məşhur İslam alimlərindən olan Şeyx Bəhaəddin Amili onun barəsində belə deyir, Zeyd ibn Əlinin haqqında yaxşılıqlardan başqa heç bir şey xatırlaya bilmirəm. İmamlarımız daim onu xoş sözlərlə xiyad edər və ruhuna rəhmət oxuyardılar. İmam Sadiq Əleyhisselam hər zaman onu xatırlayarkən deyərdi ki, Allah əmim Zeyd ibn Əliyə rəhmət eləsin. Cabir ibn Yezid rəvayət edərək belə deyir, eşitmişəm ki, İmam Məhəmməd Baqir əleyhissalam qardaşı Zeyd ibn Əlini xatırlayarkən bu ayəni tilavət edirdi. Mənim yolumda əziyyətə düşər olanların, vuruşanların və öldürülənlərin günahlarının üstünü Allah bir mükafat olaraq əlbəttə ki, örtəcək. Daha sonra isə buyurardı, and olsun Allaha, Zeyd bu ayənin ən aşkar nümunəsi idi. Cabir ibn Yezid belə deyir, Məhəmməd Baqir əleyhissalamdan qardaşı Zeyd ibn Əli barədə soruşduqda belə buyurardı. Elə bir şəxs barədə sual verirsiniz ki, o vücudu, elmi və təqva ilə dolu bir insan və sülaləsinin böyük şəxsiyyətlərindən olmuşdur.
İmamiyyə məktəbinin ravilərini nəql etdiyi hədislərə əsasən Zeyd ibn Əli qiyam etməzdən əvvəl 6-cı imam Cəfər-i Sadiq əleyhissalamla məşvərət etmiş, götür-qoy etmiş və o həzrət də belə buyurmuşdur. Ey Əli, əgər qətlə yetirilib zibillikdə dar ağacından asılmağa razısansa, o zaman qiyam et. Zeyd o həzrətlə vidalaşıb getdiyi zaman isə İmam Sadiq əleyhissalam belə buyurmuşdur. Vay o kəslərin halına ki, Zeyd ibn Əlinin qiyam sədasını eşitsin, amma ona kömək etməsin. İmam Rıza'dan nəql olunan rəvayətdə belə deyilir. Zeyd ibn Əli Peyğəmbər sülaləsinin böyük alimlərindən biri olmuşdur. O Allahın razılığı üçün qəzəblənib, Allah düşmənləri ilə cihad etdi və Allah yolunda da şəhadət məqamına yüksəldi. Əvvəldə qeyd etdi ki, Zeyd ibn Əli zəmanəsinin böyük alimlərindən biri olmuşdur. Zəmanəsinin böyük üstadlarından təhsil almaqla yanaşı, bir çox şagirdlərin də təlim tərbiyəsi ilə ciddi məşğul olmuşdur. Onun təhsil aldığı müəllimlərdən bunların adını qeyd edə bilərik ki, başda atası Əli ibn Hüseyn əleyhissalam, yəni İmam Səccad əleyhissalam, qardaşı Əbu Cəfər Məhəmməd Baqir əleyhissalam, Əban ibn Osman, Ubeydullah Əbi Rafi və Urvət ibn Zübeyr məhz Zeyd ibn Əlinin ustadları sırasındadır. Məşhur şagirdlərindən də bəziləri haqqında bunları deyə bilərik ki, övladları İsa ibn Zeyd, Məhəmməd ibn Zeyd, Hüseyn ibn Zeyd və Yahya ibn Zeyd. Həmsinin Əbu Hənifə, Mənsur ibn Mötəmir, Harun ibn Səd, Muaviyyət ibn İshaq, Əbül Zarub, Ziyad ibn Münzir, Həsən ibn Salih, Əli ibn Salih, Məhəmməd ibn Əbdürrahman, Məhəmməd ibn Müslim, Əmir ibn Xalid Əl-Vasiti, Muammər ibn Xeysəm Xilali, Qeys ibn Rəbi, Süfyan ibn Əbbissəməd, Məhəmməd Nəfsüzzəkiyyə və onun övladları və qardaşları İbrahim, İdris, Yəhya, həmsinin Seyyid Musa məhz Zeyd ibn Əlinin şagirdləri sırasındadır ki, həmin bu adlarını saydığımız şəxslər Zeyd ibn Əlini ustad bilərək ondan hər tərəfli İslamı elmlər öyrənməyə çalışmışlar. Zeyd ibn Əli həmsinin öz zamanəsinin məşhur alimlərindən biri olduğu kimi, onun bir çox əsərləri də İslam mənbələrində qeyd olunmaqdadır. Həmin əsərlərdən Əl-Məcmul Fiqhi, Əl-Məcmul Hədis və Əl-Müsnə kitabları Zeydin yazdığı əsərlərin ən məşhurlarıdır. Zeydiyə alimlər bu kitabların onun tərəfindən yazıldığını qeyd edirlər. Onlar bu kitablara şərh və izahlarda yazmışlar. Verilən şərhlərdən biri də Qazi Əllamə Şərafiddin Hüseyn ibn Əhməd Səyağinindir. Digər məşhur əsərlərindən Zeyd ibn Əlinin Qaribül Quranı qeyd edə bilərik. Bu Qaribül Quran təfsir əsərlərindən biridir. Əgər bu kitabın Zeydə mənsub olması düzgün olunsa, demək olar ki, bu kitab anlamı çətin olan Quran ayələrinə şərh verən ilk təfsir əsərlərindən sayılmalıdır. Digər bir əsəri Əs-Sifətu əsəridir. Quran ayələrindən istifadə olunaraq Əhl-i Beytin fəziləti haqda olduqca sadə dildə yazılan bir kitabdır. Digər əsərlərindən həc əməllərini qeyd edə bilərik. Adından da göründüyü kimi bu əsərdə həc əməllərinin yerinə yetirilməsi, bir sözlə o həccin qayda qanunları geniş şəkildə şərh olunmaqdadır. Digər məşhur əsərlərindən isə Alim və Ümmətə Peyğam əsəridir ki, Zeyd bu kitabda edəcəyi qiyamın hədəf və məqsədini şərh etmiş. Yuxarıda adları seçilən bu kitablar Zeyd ibn Əliyə mənsub edilmiş və tarixçilər tərəfindən öz təsdiqini də tapmışdır ki, həqiqətən də bu əsərlər Zeyd ibn Əli tərəfindən yazılmışdır. Zeyd ibn Əli İmam Baqirin qardaşı, Peyğəmbər ailəsinin ən fəzilətli şəxsiyyətlərindən biri, alim, zahid, təqvalı və şücaətli bir şəxs olmuşdur. Bəni Müeyyənin hakimiyyəti dövründə yaşamış və onların etdiyi zülümlərdən xəbərdar idi. Zeyd ibn Əli Əməvi xəlifələrinin özbaşınalıq, zülm və haqsızlıqlarını görüb həddən artan narahat olurdu. Belə fikirləşirdi ki, silahlı mübarizə yolu ilə onların hakimiyyətini devirmək lazımdır. Çünki Əməvilər məhz öz hakimiyyətləri dövründə xüsusilə Əhl-i Beytə güclü təzyiq göstərirdilər.
Zeyd ibn Ali'nin qiyam fikrində olmasından xəbərdar olan Əməvi xəlifəsi Hişam ibn Əbdülməlik bu fikirdə idi ki, onu bir yolla aradan götürüb, özünü onun təhlükəsindən qorusun. Hişam çirkin məqsədinə çatmaq üçün belə deyə çox götür-qoy edir və sonda belə qərara gəlir ki, Zeyd ibn Əlini xilafətin paytaxtı Şama, yəni Dəməşqə dəfət eləsin. Bununla bağlı bir plan da hazırlayır. Bu planın ardınca Zeyd ibn Əlini Dəməşqə çağırdırır. Zeyd Dəməşqə gəlib Hişamla söhbət etmək üçün hökumət binasına, yəni xilafət sərayına daxil olduqda xəlifə Hişamla söhbət edir. Təbii ki, Zeyd ibn Əlini yaxşı qarşılamır, ona hörmət bəsləmir, soyuq münasibət göstərir və öz fikrinə görə onun mövqeyini cəmaatın nəzərində aşağı salmaq üçün ona oturmağa belə yer göstərmir. Amma Zeyd ibn Əli özü bir kənarda oturur və bundan sonra Hişam ona deyir ki, eşitmişəm İraq valisi, yəni Yusif ibn Əmir o vaxt İraq varisi idi. Yusif ibn Əmir mənə çatdırmışdır ki, ondan əvvəl İraq varisi olan məhz Xalid ibni Vəlid sənə 600 min dirhəm pul vermişdir. Sən də mütləq şəkildə o pulu gərək qaytarasan. Zeyd xəlifənin fikrinə cavab olaraq bildirir ki, Xalid mənə heç bir şey verməyib. Lakin Hişam deyir, elə isə onda İraqa Yusif ibn Əmir Səqəfinin yanına getməlisən və o səni mütləq şəkildə Xalid ilə üzləşdirməlidir. Zeyd bu zaman deyir ki, məni Səqif qəbiləsindən olan alçaq bir şəxsin yanına göndərmə ki, o mənə hörmətsizlik etsin. Hişam isə deyir, başqa çərə yoxdur, gərəksən Kufəyə gedəsən və Xalid ibn Vəlid ilə üzləşəsən. Hişam sonra əlavə edib deyir ki, eşitmişəm ki, özünü xilafət məqamına layiq bilib, xilafət kürsüsünə gəlmə fikrindəsən. Halbuki sən bir kəniz oğlusan və kənizdən olan xilafət başında otura bilməz. Zeyd xəlifəyə cavab olaraq deyir ki, elə bilirsən ki, anamın bu mövqeyi mənim ləyaqətimi alçaldır. Məgər İshaqın azad qadından, İsmailin isə kənizdən olduğunu unutmusanmı? Buna baxmayaraq Allah sonraki peyğəmbərləri məhz Həzrəti İsmailin nəslindən qərar verdi. Məhz Allahın peyğəmbərlər arasında ən sevimli bəndəsi olan Xatəmin Nəbi Həzrəti Məhəmməd Salavatullah da məhz İsmailin nəslindəndir. Mən də həmin o Həzrəti Məhəmmədin nəvələrindən hesab olunuram. Daha sonra Zeyd Hişama nəsihət verib onu təqvalı olmağa çağırdı. Hişam isə dedi, sənin kimi bir şəxs məni təqvalı olmağa dəvət edir. Zeyd bu zaman deyir ki, bəli, əmr bi məruf və nəhy əz münkər İslamın iki əsas hökmləridir və onu yerinə yetirmək hamının borcudur. Məqam və rütbəsinin aşağı olmasına görə kimsə bunları yerinə yetirməkdən boyun qaçıra bilməz. Eləcə də heç kəsin məqam və rütbəsinin yuxarı olmasına görə onları qəbul etməkdən boyun qaçırmasına haqqı yoxdur. Xəlifə Hişamla Zeyd arasında başlamış sərt söhbətdən sonra Zeyd xəlifənin göstərişi ilə İraqa göndərilir və eyni zamanda Zeyd ibn Əlinin Şamdan İraqa, yəni Kufə yola düşməsindən sonra Xəlifə Hişam, Kufə valisi Yusif ibn Əmrə belə bir məktub yazır ki, Zeydi sənin yanına göndərirəm. Zeyd sənin yanına gələn kimi onu Xalid ilə üzləşdir və ondan sonra Zeydi bir gündə olsa belə Kufədə saxlama. Çünki Zeyd natiq, xoşbəyan, səlis nitqə sahib bir insandır. O Kufədə qaldığı müddətdə Kufə əhli onun ətrafına toplanacaq. O da öz fikirlərini Kufə əhlinə çatdırdıqdan sonra Kufədə mənə qarşı böyük bir qiyam qalxacaqdır. Bundan sonra Zeyd ibn Əli Kufəyə gəlir və təbii ki, Kufəyə gələn kimi Kufənin valisi Yusif ibn Əmirin yanına gəlib deyir ki, nə üçün məni bura gətizdirmisən? Yusif ibn Əmir cavabında deyir ki, Xalidin deydiyinə görə o sənə 600 min dirhəm pul vermişdir. Bu zaman Zeyd ibn Əli deyir ki, Xalidi çağırdır, əgər bir sözü varsa mənim üzümə desin. Məhz Zeyd ibn Əlinin bu sözündən sonra Yusif ibn Əmir göstəriş verir ki, zindanda olan Xalid ibn Əmiri və yaxud da Xalid ibn Vəlidi Zeydin yanına gətirsinlər. Bir az sonra Xalid ibn Vəlid ağır zəncirlərlə, yəni əl-qolu, ayaqları ağır zəncirlərlə bağlamış vəziyyətdə
Yusuf ibn Əmirin sarayına gətirilir və Zeyd ibn Əli onu görən kimi deyir ki, daha doğrusu Yusuf ibn Əmir onu görən kimi deyir ki, qarşına duran Zeyddir, nə iş fikrin varsa, nə istəyin varsa ona de, o da sənə qaytarsın. Bu zaman Xalid ibn Vəlid deyir ki, Allaha and olsun ki, onda mənim heç bir şeyim yoxdur. Sizin onu bura gətirməkdən məqsədiniz yalnız ona əzab əziyyət verməkdir. Bu dəfə Yusuf ibn Əmir üzünü Zeyd ibn Əliyə tutub deyir ki, Əmir əl-Möminin Hişam ibn Əbdülməlik mənə əmr edib ki, elə bu gün səni Kufədən çıxaram. Bu zaman Zeyd ibn Əli deyir ki, üç gün mənə möhlət ver, qoy biraz dincəlim, sonra Kufədən çıxaram. Yusuf ibn Əmir isə deyir ki, mümkün deyil, elə bu gün çıxmalısan. Zeyd ibn Əli deyir ki, onda icazə ver, təkcə bu gün qalım, dincəlim. Lakin Yusuf ibn Əmir xəlifənin sözünü əsas tutaraq deyir ki, heç mümkünatı yoxdur ki, bir saat belə Kufədə qalasan. Günü bu gün sən Kufəni tərk etməlisən. Bu hadisənin ardınca Zeyd ibn Əli Yusuf ibn Əmirin məmurları vasitəsilə Kufədən Mədinəyə tərəf yola salınır. Lakin deyir, Kufədən biraz aralandıqdan sonra Yusuf ibn Əmirin nümayəndələri, məmurları Zeyd ibn Əlini təş qoyub geri qayıdırlar və bundan sonra Zeyd ibn Əli fikrini dəyişir, Mədinəyə yox, yenidən Kufəyə qayıdır və Zeyd ibn Əlinin təbii ki, Kufəyə qayıtması Kufə əhlində bir canlanma yaradır. Onlar dərhal Zeyd ibn Əlinin ətrafına toplanırlar, həmçinin bunlara da Kufə əhlinə xəbər satmışdı ki, Zeyd ibn Əli Kufəyə gəlməzdən qabaq xilafətin paytaxtı Şamda xəlifə Hişamla görüşmüş və onunla sərt mübahisə aparmışdır və bundan sonra təbii ki, Kufə əhli belə qərara gəlir ki, Zeyd ibn Əlini özlərinə lider rəhbər seçib, onun vasitəsilə xəlifə Hişama, yəni Əməvlərə qarşı qiyam qaldırsınlar. Məhz bu məqsədlə Zeyd ibn Əlinin ətrafına toplanan Kufə əhli ona belə deyirlər ki, Kufədə qal və cəmaatdan bəyət al, arxayın ol ki, 100 min nəfər sənə bəyət edib, sənin o ordunda xilafətə qarşı vuruşmağa hazırdır. Bəni Üməyyənin isə Kufədə çox az bir dəstəsi vardır. Məhz qiyam başlayan kimi onlar da qiyamın əvvəlində bizim tərəfimizdən aradan aparılacaqdır, yəni məhv ediləcəkdir. Kufə cəmaatın vaxtı ilə Həzrəti Əli, Həzrəti İmam Həsən və Həzrəti Hüseyin əleyhissalama etişlərindən xəbərdar olan Zeyd ibn Əli təbii ki, ilk öncə bunlara etibar eləmir, bunlara inanmır, lakin Kufə əhlinin belə deyək, təkidindən sonra Zeyd ibn Əli Kufədə qalmağa qərar verir və onun Kufədə qalmasından sonra Kufə əhli onun ətrafında toplanaraq xilafətə qarşı qiyama hazırlaşır. Təbii ki, Kufədə baş verənlərdən Yusuf ibn Əmir Kufənin valisi xəbərsiz deyildi. O gedişatı izlərdi və görürdü ki, Yusuf ibn Əmirdən və xəlifə Hişamdan ümumiyyətlə Bənüməyyədən narazı olan şəxslər yavaş-yavaş Zeyd ibn Əlinin ətrafına toplanır, ona bəyət edir və onu özlərinə rəhbər seçərək qiyama hazırlaşırlar. Məhz bu hadisələrdən xəlifə Hişamı xəbərdar edir Yusuf ibn Əmir. Məhz bunlardan xəbər tutan xəlifə Hişam Yusuf ibn Əmirə göstəriş verir ki, nə qədər gec deyil, böyük bir ordu ilə Zeyd ibn Əlinin üzərinə hərəkət elə və üsyan alovunu söndür. Məhz bu xəlifənin göstərişindən sonra Yusuf ibn Əmir başlayır Zeyd ibn Əliyə qarşı mübarizə aparmağa və iki tərəf arasında döyüş baş verir. Mənbələrə görə döyüş şiddətli olmuş, bütün günü davam etmiş və sonda axşama tərəf deyir, o düşmən tərəfindən atılan bir ox Zeyd ibn Əlinin alnına sancılmış. Məhz bu aldığı ox yarasından Zeyd ibn Əli yavaş-yavaş taqətdən düşür, döyüşü davam etdirə bilmir. Digər tərəfdən də döyüşdə məşhur tərəfdarlarının şəhadətə çatması və ordunun da bir hissəsinin pərakəndə olması Zeyd ibn Əlini məcbur edir ki, o geri çəkilmə əmri versin və bununla da bir döyüş Zeyd ibn Əlinin məğlubiyyəti ilə başa çatır. Həmin gecə Zeyd ibn Əlinin alnında olan oxu çıxarmaq üçün bir həkim çağırırlar, lakin deyir, ox dərinə batdığı üçün oxun çıxarılması çətin olur. Buna baxmayaraq həkim çətinliklə də olsa oxu çıxarır, amma oxun yarası dərin olduğu üçün Zeyd bu oxun yarasından dünyasını dəyişir, şəhadətə qovuşur. Zeydin şəhadətindən sonra onun tərəfdarları belə qərara gəlirlər ki,
onu gizli bir şəkildə dəfn etsinlər ki, xəlifə Hişam bundan xəbər tutmasın. Həmin gecədik çayın qarşısını kəsirlər, səmtini dəyişirlər. Zeydi dəfn etdikdən sonra çayın axarını yenidən yerinə qaytarırlar və təbii ki, belə fikirləşirlər ki, Zeydin müqəddəs nəşi xəlifə Hişama çatmayacaq, amma dəfn mərasimində Yusif ibn Əmirin nümayəndələrindən biri iştirak edirdi. Məhz bundan sonra dəfindən təbii dəfin işləri başa çatdıqdan sonra həmin şəxs Yusif ibn Əmirin yanına gəlir və baş verənləri ona çatdırır. Yusif ibn Əmir də eyni vəziyyətdə çayın axarını saxlayır. Zeyd ibn Əlinin müqəddəs nəşini qəbirdən çıxartdırır, onun başını bədəndən ayırır, cəsədini isə Kufə darvazasında asır. Təbii ki, Zeyd ibn Əlinin həmin bu müqəddəs nəşi Kufə darvazasında 4 il asılı vəziyyətdə qalır. 4 ildən sonra isə onun nəşini, yəni cəsədini indirərək yandırmışlar. Əməvilər və Abbasilərin dövrünə nəzər saldıqda belə məlum olur ki, bu qiyamların əksəriyyəti mövcud hakimiyyətin əlindən cana doymuş xalqın kəskin etirazlarının alovlanmasının nəticəsidir. Bu qiyamlar öz gücünə demək olar ki, Şia məktəbinin ideologiyasından, onun cəsarətli və qətiyyətli adamlarından alsa da Əməvi və Abbasilərin hakimiyyətinin devrilməsindən sonra yeni ideal bir hökumətin qurulmasına o qədər də zəmanət vermirdi. Ya təbii ki, bu qiyamlar əhlişiyələrin, yəni o dövrün şiə tərəfdarlarının gücündən bəhrələnirdi, ideologiyasından bəhrələnirdi. Təbii ki, bunun səbəbini aşağıdakı amillərdə araşdırmalıyıq, görməkdəyik. Birincisi, məlum olduğu kimi bu qiyamların rəhbərləri elə də düzgün, kamil bir proqram irəli sürmürdülər və onların rəftar və ideyalarında çoxlu çatışmamazlıqlar müşahidə olunurdu. İkincisi, inqilabçı qüvvələr adətən həm say, həm də hərbi hazırlıq baxımından elə bir səviyyədə deyildilər ki, qələbəyə ümid gözü ilə baxa bilsin. Üçüncüsü isə bu qüvvələrin arasında müxtəlif fikir və əqidəli qruplar iştirak edirdilər ki, bütünlüklə sağlam, dindar və etibarlı adamların hökumət başına gəlməsinə tam ümid yox idi. Bu vəziyyəti analiz edən imamlar, yəni həmin dövrün imamları, o cümlədən İmam Səccad əleyhissalam, Məhəmməd Baqir əleyhissalam və İmam Sadiq əleyhissalam baş verən qiyamlara qoşulmurdular. Böyük mütəfəkkirlərdən olan Məhəmməd Mehdi Şəmsəddin bu barədə belə deyə yazır. Risalətin davamçıları olan məsum imamlar çox yaxşı bilirdilər ki, bu qiyamlarda rəhbərliyə arxa olan qüvvələr sağlam inqilab ruhundan uzaqdır və onlarda sarsılmaz mübarizlik hissi yoxdur ki, inqilabı geniş miqyasda son qələbəyə kimi davam etdirə bilsinlər. Beləliklə, belə qüvvələrə arxalanan hər bir hərəkat məğlubiyyətə məhkumdur və onun ağır zərbəsinin təkcə özlərinə yox, bütün İslam ümmətinə dəyəcəyini təsəvvür etmək çox da çətin deyildi. Həmçinin imamlar bilirdilər ki, qələbənin səmərəsindən faydalananlar da əksəriyyət təşkil edən qeyri-sağlam qüvvələr olacaqlar. Elə buna görə də onlara qoşulmur və onlarla qarşı-qarşıya da durmurdular. Zeyd ibn Əlinin qiyamına gəlincə isə bir çox fərqlər göstərir ki, o İmam Sadiq əleyhissalamın razılığı ilə qiyam etmişdir. Bu fərqlərdən biri də İmam Rıza əleyhissalamın Abbasi xəlifəsi Məmunun sualına verdiyi cavabıdır. İmam Rıza əleyhissalam Məmunun cavabında belə buyurur: "Ata Musa ibn Cəfər, atası Cəfər ibn Məhəmməddən eşitmişdir ki, o buyurub: Zeyd ibn Əli qiyam etmək üçün mənimlə məsləhətləşdi. Mən ona dedim ki, Əmican, əgər Kufənin girəcəyindən asılacaq şəxs olmaq istəyirsənsə, sənin yolun elə budur. Zeyd İmam Sadiqin hüzurundan getdikdən sonra o həzrət belə buyurdu: Vay olsun o şəxsin halına ki, onun dəvətsiz sədasını eşidə, lakin ona cavab verməyə. Bu məlumat açıq-aşkar sübut edir ki, Zeyd ibn Əlinin qiyamı İmam Sadiqin razılığı ilə olmuşdur. Sadəcə olaraq ola bilərdi ki, İmam Sadiqin Zeydin qiyamına baş qoşub ona razılığı verməsi düşmənin sorağına çata, digər tərəfdən də Zeydin qiyamı ehtiyat və hesab kitab üzündən olsun deyə nə İmam Sadiq əleyhissalam, nə Zeydin özü, nə də imamın sahabələri bu işdən kimsənin xəbər tutmasını istəmirdilər. İmam Sadiq əleyhissalam Zeydin ordusunda vuruşaraq Əməvi qoşunlarından 6 nəfəri öldürmüş bir şəxsə belə buyurur: Allah məni bu qanlara şərik etsin, and olsun Allaha ki,
Əmim Zeyd ibn Əli eyni ilə İmam Əli əleyhissalam və sahabələrinin yolu ilə hərəkət etmişdir. Zeyd İmam Sadiq əleyhissalam, İmam Sadiqi imam kimi tanıyan şəxslərdən olmuşdur. Onun özü də demişdir ki, İmam Sadiq əleyhissalam halal və haram məsələsinə bizim imamımızdır. Zeyd həmçinin deyirdi, hər bir vaxt Əhl-i Beytdən bir nəfər Allahın hüccəti olmalıdır. Bizim dövrümüzün də hüccəti qardaşım oğlu Cəfər ibn Məhəmməd əleyhissalamdır. Ona itaat edən şəxs əslə yolunu azmaz, onunla müxalifətçilik edən şəxs isə əslə düz yola yönəlməz. İmam Sadiq əleyhissalam buyurardı, Allah Əmim Zeydə rəhmət eləsin, əgər qalib gəlsəydi, mütləq verdiyi vədə əməl edərdi. Əmim Zeyd cəmaatı Ali Muhammeddən olan seçilmiş bir şəxsə itaat etməyə dəvət edirdi. Həmçinin İmam Sadiq əleyhissalam buyurur, belə buyurur, Allah ona rəhmət eləsin, mömin, arif, bilikli və düz danışan adam idi, qalib gələrdisə, verdiyi vədə əməl edər, hakimiyyəti ələ alsaydı, onu kimə verəcəyini yaxşı bilirdi. Zeyd və dostlarının şəhadət xəbəri Mədinə şəhərinə çox acınacaqlı bir təsir bağışlamışdı. Bu hadisədən hamı kədərlənmişdi, o cümlədən İmam Sadiq əleyhissalam. İmam Sadiq əleyhissalam ümumiyyətlə həyatı boyu Kufənin və Zeyd ibn Əlinin adını eşitdikdə istər-istəməz əmisi Zeyd ibn Əliyə yas saxlar və onun üçün gözyaşları tökürdü. Zeyd ibn Əlinin həyatı və Bəni Ümeyyəyə qarşı etdiyi qiyam İslam tarixinin ən parlaq səhifələrindən birini təşkil edir. Zeyd Cəddi Hüseyn ibn Əlinin intiqamını alma məqsədi ilə Peyğəmbər sünnəsini məhv edərək aradan aparmış və bir çox bidətlərə səbəb olan Bəni Ümeyyəyə qarşı qiyam etdi. Qiyam etməkdə ilk məqsədi müsəlmanları Allahın kitabına dəvət etmək, Peyğəmbərin sünnəsini yaşatmaq və meydana gəlmiş bidətlərdən qaldırmaq idi. Zeyd ibn Əli bir müddət gizli şəkildə ətrafına adam topladı, daha sonra isə Xəlifə Hişamın qarşı qiyam qaldırdı və təbii ki, qeyd etdiyimiz kimi şəhadətə çatdı. Onun dövründə bir çox alimlər, o cümlədən Əbu Hanifə və Malik ibn Ənəs də Zeyd ibn Əlinin qiyamının tərəfdarlarından idilər. Zeydin qiyamı oğlu Yahya tərəfindən Xorasanda davam etdirildi. Eyni zamanda İmam Həsənin nəvəsi Məhəmməd Nəfsi Zəkiyə Hicazda və qardaşı İbrahim ibn Abdullah isə İraqda qiyama qalxdılar və bu da təbii ki, Bəni Ümeyyə və Bəni Abbas sülaləsinə böyük təhlükə yaradırdı. Şiə məktəbinin ən möhtədil təriqətlərindən biri olan Zeydiyyə təriqəti belə deyək, imamları peyğəmbərlik dərəcəsinə yüksəltməmiş, hətta peyğəmbərə yaxın bir dərəcədə də saymamış, onların da digər insanlar kimi olduqlarını ancaq Rəsulullahdan başqa bütün insanlardan üstün olduqlarını qəbul etmişlər. Rəsulullahın sahabələrindən hər hansı birini kafirlikdə ittiham etmirlər, xüsusilə Həzrəti Əlinin beyət etdiyi sahabələri ağır şəkildə günahlandırmamışlar. Bu təriqətin imamı Zeyd ibn Əli, yəni 4-cü imamın oğlu Zeyd ibn Əlidir. Zeyd Kufədə zamanın xəlifəsi Hişam ibn Əbdülməlikə qarşı qiyam etmişdi, nəticədə öldürülmüş. Məsudu Zeydin üsyanını bu şəkildə bəyan edir. Zeyd Hişamın hüzuruna gəldi, içəri girdiyində oturmağa bir yer tapa bilmədi, salonun ən sonunda tapdığı bir yerdə oturdu və belə dedi, ey möminlərin əmiri, heç bir kimsə özünü Allahdan qorxmaqdan böyük saya bilməz və ondan qorxmadan başqa hər hansı bir şey üçün özünü kiçildə bilməz. Bunun üzərinə Hişam bu cavabı verdi, Süseyi anası ölmüşsən, xəlifə olmaq istəyirsən. Halbuki sən nökər uşağısan. Bu zaman Zeyd ibn Əli belə cavab verir ki, ey möminlərin əmiri, sənə veriləcək cavabım var. İstəyirsənsə verim, istəmirsənsə susa bilərəm. Bu zaman Xəlifə Hişam deyir ki, susma, söylə. Bundan sonra Zeyd belə cavab verir, analar kişiləri məqsədlərindən saxlamazlar. İsmailin anası da İshaqın anasının bir nökəri idi. İsmailin anasının nökəri olması onun Allah tərəfindən peyğəmbər olaraq göndərilməsinə, onu ərəblərə ata etməsinə və onun soyundan insanlığın ən xeyirlisi olan Məhəmməd salavatullahı gətirməsinə mani olmamışdır. Sən mənə bu sözü söyləyirsən, halbuki mən Fatimənin və Əlinin övladlarındanam. Bundan sonra Zeyd ibn Əli ayağa qalxır və öz nəfsinə xitab olaraq bir şeir də oxuyur. Sonra Kufəyə gedir və məlum məsələ Kufəyə getdikdən sonra Yusif ibn Əmir və onun Xalid ibn Vəlid ilə üzləşməsi və burada Xəlifə Hişamla Yusif ibn Əmirin yalan danışması, bundan sonra Xəlifənin əmri ilə Zeydin Kufə Mədinəyə yola salınması, lakin Zeydin
Mədinəyə yox, yenidən Küfəyə qatması və baş verən hadisələr və sonda da Zeydin şəhadəti baş verir. Lakin bu şəhadət Zeydin belə deyək, hürmətini aşağı salmır. Zeydin şəhadətindən sonra onun tərəfdarları Zeydin imam olduğunu iddia edərək Zeydiyyə məzhəbinin əsasını qoyurlar. Və belə deyə bu deyilənlərdən də belə başa düşürük ki, həqiqətən də Zeyd ibn Əli Zeydiyyə məzhəbi yaratmaq fikrində olmayıb, imamlıq iddiasında olmayıb. O zamanının imamı Məhəmməd Baqir əleyhissalam və İmam Sadiq əleyhissalamın imamətini qəbul etmiş, onlara tabi olmuş. Lakin Zeydin şəhadətindən sonra onun tərəfdarları Zeydi 4-cü imam olaraq qəbul etmiş və Zeydiyyə məzhəbinin əsasını qoymuşlar və günümüzə qədər də Zeydiyyə məzhəbinin bir qolu yaşamaqdadır. Bugünkü dərsimiz bu qədər. İnşallah növbəti dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.